Rinostop spreyi nedir ve hansı hallarda istifade olunur? Terkibi aşağıdakilardan ibarettir. Preparatın her 20 ml'sinde dipantinol 100 mg, vitamin A 50 mg, vitamin Y 50 mg, zeytinyağı 30 mg, çay tikanı yağı 30 mg təşkil edir. Farmakoloji xüsusiyyətlərinə gəldikdə, Rinostop burun boşluğunun silikli qırşansının yağlanması və nəmliyinin qorunması üçündür. Dipantinol hüceyrələrdə koenzim A sintezi üçün gərəkli bir maddədir. Nəmləndirici, yumşaldıcı, yatışdırıcı özəllikləri var. Həmçinin iltihab əleyhinə təsir göstərir, toxumalarda regenerasiyanı gücləndirir, toxumalarda metabolizmi normallaşdırır. Vitamin A və vitamin Y güclü antioksidant, regenerasiya edicidir. Zeytun yağı Y və K vitamini ilə zəngindir. Hüceyrə yenilənməsini sürətləndirir. Çay tikanı yağı antibakterial, iltihab əleyhinə, regenerasiya edici xüsusiyyətlərə malikdir. Rinostop sprey mukozanın epitelizasiyasını stimulə edir. Burun boşluğunda qurumanı aradan qaldırır, silikli qırşanı nəmləndirir və yağlandırır. İstifadəsinə dair göstərişlər aşağıdakılardan ibarətdir. Atopik və hipertrofik rinit, allergik rinit, yəni bahar xəstəliyi yaxud polinoz, əməliyyatdan sonra, burun qanaxması və tamponadasından sonra, uzun müddət oksigen maskası istifadə edərkən, uzun müddət quruluq yaradan damcıların istifadəsindən sonra, yəni medikamentoz rinitdə, atrofik rinit, kəskin rinit, burun ətrafı ciblərin iltihabı, yəni haemorrid, frontit və s. istifadə olunur. Hər bir dərman preparatında olduğu kimi, Rinostop spreyində əks göstərişləri mövcuddur. Video marifləndirmək məqsədi ilə hazırlanmışdır. Reklam xarakteri daşımır. Videonu hazırladı Haşım Orucov. Kanalıma abunə olub, videolarımı bəyənib paylaşmaqla mənə böyük dəstək ola bilərsiniz. Əvvəlcədən təşəkkür edirəm.